Xəbərə keçməzdən öncə videonu daha çox insana çatdırmaq üçün bəyənmənizi xahiş edirik. Rusiya Prezidenti Vladimir Putin Dövlət Dumasının üzvləri ilə görüşündə qərbə qarşı hədə ritorikasının tonunu biraz da sərtləşdirib. Putinin dedikləri, Rusiyanın Ukrayna hərbi müdaxiləsindən sonra artı çox olan ən güclü çıxış kimi qiymətləndirilə bilər. Görünür, müharibənin ilk vaxtlarında istədiyini qopara bilməyən Rusiya, rəhbərliyi hərbi əməliyyatlardakı uğursuzluğu ört-basdır etmək üçün beklər edirdisə, indi vəziyyət bir qədər dəyişib. Yeni xəbər verir ki, bu sözləri siyasi məsələlər üzrə ekspert Axşin Kərimov deyib. Biz eşidirik ki, Qərb bizimlə son Ukraynalıya qədər vuruşmaq istəyir. Bu, Ukrayna xalqı üçün faciədir, lakin görünür, hər şey buna doğru gedir. Amma hamı bilməlidir ki, biz hələlik ciddi bir işə başlamamışıq. Biz sülh danışıqlarından imtina etmirik. Amma bundan imtina edənlər bilməlidirlər ki, nə qədər uzağa getsələr, bizimlə danışıqlar aparmaq bir o qədər çətin olacaq.